Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Mən bugün göbələyin necə təmizlənməsini sizlərlə paylaşmaq istəyirəm. Bunu məndən bir əziz izləyicim xahiş edib, mən onun xahişini nəzərə alıb, göbələyin necə təmizlənməsini çəkib göstərmək istədim. Əgər sizin üçün də maraqlıdırsa, sonuna qədər mənimlə qalın. Göbələyi təmizlədikcə başqa bir qabda su qoyuram. Bir-bir təmizləyib suyun içərisinə atıram. Gördüyünüz kimi göbələ çox asan təmizlənir. Onun üzərində nazik qabıq var. Başından tutub bu cür çəkəndə asan çıxır. Gördüyünüz kimi. Bəzi xanımlarımız göbələyi təmizləmir. Ancaq mən bununla razı deyiləm. Çünki göbələk torpaqda yetişir və orada həşəratlar göbələyin üzərinə çıxır. Ona görə də qabığını soyduqda, təmizlədikcə göbələk daha etibarlı, daha təmiz olur. Bu, bildiyimiz kimi şampion göbələkdir. Hər növdə göbələklər var. Yalnız göbələk seçimində biraz diqqətli olaq ki, göbələk biraz adamı zəhərləyən tərəvəzdir. Gördüyünüz kimi çox rahat, çox asan təmizlənir. Belə yaxından sizə göstərirəm ki, bilməyən cavan xanımlarımız daha dəqiq görüb öyrənsinlər. Əzizlərim, gördüyünüz kimi göbələkləri təmizlədim, bütün hamısını, üst qabığını təmiz-təmiz yudum. İndi göbələkləri doğrayacağım. Göbələyi bu şəkildə doğrayıram. Yəni, çox böyük göbələk olmadığı üçün Kiçik göbələk olduğu üçün mən bunu iki hissəyə bölürəm. Çünki bişəndə göbələk çox yığılıb balaca olur. Və qazanıma əlavə edirəm. Doğrayıb. Biraz böyüklərini 3-4 hissəyə bölürəm. Gördüyünüz kimi. Şur doğrayıb qazana yığıram. Göbələyin hamısını doğrayıb bir qazana yığdım. İndi üzərinə su əlavə edirəm. Ocağıma bişməyə qoyuram. Biraz qaynadacağım. Ocağımı yandırıram. Göbələk burada qaynayıb, bir 5-10 dəqiqə qaynayana qədər mən soğanımı doğrayıram. 3 ədəd orta boy soğanı doğrayıb, tavama biraz
bitki yağı əlavə etdim. Və soğanımı əlavə etdim. İndi burada soğanı qovuracağım. Gövələk də burada 5-6 dəqiqə qaynadı. İndi gövələyi süzəcəm suyunu. Soğana biraz duz əlavə edirəm. Soğan yaxşıca qovruldu. İndi süzdüyüm göbələyi soğanın içərisinə əlavə edirəm. Qara istiot əlavə edirəm. Duz istiot zövqə görədir. Beş ədəd yumurta sındırdım. Yumurtaya biraz duz əlavə edib çəngəllə qarışdırıram. Yumurtanı qovurduğum göbələyin üzərinə əlavə edəcəm. Göbələyi 10 dəqiqə soğan çay ilə yaxşıca pişirdim. İndi hazırladığım, çaldığım yumurtanı göbələyin üzərinə bu cür gəzdirə-gəzdirə əlavə edirəm. Qapağını qoyuram, bişməyini gözləyirəm. Gördüyünüz kimi göbələk çığırtması hazırdır. İndi sizlər üçün servis edəcəm. Göbələk çığırtmasını sizlər üçün servis etdim. Əgər bəyəndinizsə, bəyəndi düyməsinə basın. Videomu paylaşın, kanalıma abunə olun ki, yeni videolarımdan xəbərdar olasınız. Hələlik.